əsə bu gün biz can may modal feili haqqında bir neçə test nümunəsinə baxırıq. Can bilmək, bacarmaq mənasında istifadə olunur. Can-dan sonra birbaşa mütləq, tussuz məsdar formasında olan fel gəlməlidir. Nə can modal feilinin özü, nə də ondan sonrakı aid olduğu fel şəxsi və kəmiyyətə görə dəyişmir. Bu o deməkdir ki, heç bir şəkilçi qəbul etmir. Yəni my sister can speak English. Cümlə bu şəkildə olmalıdır. Əgər də my sister can speaks, my sister can speaking, my sister can to speak bunlar artıq yanlışdır. Məsələn, burada she national dances very well. A variantında yazıb she can dances. Biz dedik ki, demək can-dan sonra Ə, gələn feil nə kəndin özünə nə də ondan sonrakı feil şəxsə və kəmiyyətə görə dəyişmir. Burda isə dances üçüncü şəxsin təkində işlənib. Ki bu artıq yanlışdır. Dancing burada ing şəkilçisi qəbul edib. Yanlışdır. Kəndən sonrakı feil dans feili ing şəkilçisi qəbul edib. Yanlışdır. May dances bu da şəxsə kəmiyyətə görə dəyişib ki yanlışdır. Düzgün cavabımız E variantı can dance. 2-ci sualda he can's, cümləni oxumamış he can's. Burada can dəyişibdir şəxsə görə, yanlışdır. Burada can-dan sonra to ə, gəlib ki, can-dan sonra to məsdar hissəciksiz fel olmalıdır. Can translating yazılıb olmaz. Can translate yoxsa can translate variantına bax bilmək üçün cümləni tərcümə etməliyik. He ə, can or can't translate this, his letter. It is his job. Bu onun işidir. Demək bu onun işidirsə, he can't translate um, his letter düzgün variantımız olur. There are a lot of um, a lot of fish in uh, this river now. Burada boşluq olmamalı idi. Burada boşluq olmamalı imiş. Mən səhv yazmışam. You can uh, catch or can't catch many of them. Uh, birinci catch-in kəndən sonra ing gəlməz. Kəndən sonra to gəlməz. Kəndən sonra to gəlməz kəndən sonra ə, gələn fel kəç ayınca qəbul etməz. There are a lot of fish in the river now, you can catch. Çoxlu çayda çoxlu balıqlar var, sən onları tuta bilərsən. You meydan sonra cümləni oxumamış, meydan surutu gəlməz. May can may olan cümlənin sualın da inkaratı özü yaradır. Ona görə can may olan cümlədə, yəni modal fel olan cümlədə don't-dan istifadə edə bilmərik. May taking şəxsə görə dəyişməz, yəni zamana görə dəyişməz, ənci şəkilçi qəbul etməs, bunda olmaz, ona görə may take. You may take my pen. Sən mənim qələmi götürə bilərsən. I'm not using it. Mən onu istifadə etmirəm. 5-ci cümləyə baxaq. Hə, biz bunları silməliyik. 5-ci cümlədə she э can make or can't make hand made gifts o əl işi hədiyyələri düzəldə bilir. Əl işi hədiyyələri düzəldə bilir yaxud da bilmir. B variantında can make yazıb üçüncü şəxs təkdir yazıb da olmaz. making ing şəkili qəbul edə bilməz, bilməz. Meydan sonotu gəlməz. Doğru cavabımız she can make hand made gifts. My aunt can ride a horse mənim xalam yaxud da bibim at sürebilir cümləsini negate the sentence yəni inkarə çevirməliyik inkarə çevirməliyik E variantında my aunt cannot to riding həm to yazıb kəndən sonra ki dedik kəndən sonra to olmaz həm də riding ing şəkilçisini qəbul etmişdir can not writes burada D variantında üçüncü şəxs tək şəxeci qəbul edib yanlışdır. B variantında doesn't can may modal fel olan cümlədə doesn'dan istifadə etmək olmaz. Çünki sual da inkar da özü ilə düzəlir. A variantında isə can-dan sonra to gəlibdi ki, bu da yanlışdır. My aunt cannot ride a horse doğru cavab C variantıdır. 7-ci nümunədə də eyni ilə negative sentence cümləni inkarda yazmalıyıq. He can go to the post office and buy stamps. Yəni bunu birbaşa biz inkarə çevirə bilərik ki, can-dan sonra not gəlməlidir. He can not go to the post office. Burada cannot going yazıb can-dan sonra gələn fel ing şəklində qəbul etməməlidir. Does-la verə bilmərik can olan cümlənin inkarını. Can go not. Xeyr, not inkar hissəciyi köməkçi feldən, modal feldən birbaşa sonra gəlməlidir can not deyə bilmərik. E, demək A variantında can not gous üçüncü şəxsə görə dəyişibdi, şəxsə görə dəyişə bilməz. He cannot go to the post office. Bizim doğru cavabımızdır. Demək uşaqlar, dedik ki, can olan cümlədə sualı yaxud da may olan cümlədə do ilə dazla verə bilmərik. Sualda can özü əvvələ keçəcək, inkarda da candan sonra birbaşa not gəcəcəy əlavə olunmalıdır. Növbəti 8-ci cümləyə baxaq. They can save their houses during a storm. Onlar tufan vaxtı öz evlərini xilas edə bildilər, bilirlər. Biz cümləni negtəmliyik, negate, inkarə çevirməliyik. Negativ inkar, negate inkar et. E variantında they can't. Can olan cümlədə don köməkçi feili ilə istifadə edə bilmərik. De variantında they can't to save kəndən sonra to gəlib ki, bu da olmaz. They can't saving. Kənddən sonra ing feilin son ing qəbul edib olmaz. Yalnız tosuz, şəkilçisiz, heç bir şeysiz fel olmalıdır. Burda isə can cümlənin əvəlinə keçib. Bu o deməkdir ki, sual yaradıb burda. Doğru cavab they can't save their houses during a storm. Bizim doğru cavabımızdır. 9-a she for the exam with her friends. They can't help her. Ə, A variantında may preparing. Meydən sonra ing gələ bilməz. Burda may özü şəkilçi qəbul edib olmaz. Meydən surutu gəlib olmaz. May prepare not deyə bilmərik. May not prepare. Yəni not meydan sonra gəlməlidir. She may prepare for the exam with her friends. O dostları ilə bərabər imtahanı hazırlaya bilər. Onlar ona kömək edə bilərlər. 10-cu sualda I can ride a horse, mən at sürmə bilərəm, bilmirik yaxud da bilmərəm. Um, I don't ride a horse isə y variantındakı mən at sürmürəm yani. A, uh, but I ride a bike, ancaq mən velosiped sürürəm. Demək, but varsa cümlədə bir tərəf təsdiq, bir tərəf inkardır. E və B variantında kəndən sonra tu gəlib olmaz. A variantında da kəndən sonra tu gəlib. İndi D variantında hər iki tərəf can candır. Kənd olmaz. Bat olduğu üçün bir tərəf təsdiq, bir tərəf inkar olmalıdır. Yəni C variantı. 11-də meydan sonra tu gəlib burada heçimdən oxumamış. Can't translate not yox, can not translate şəklində verilməli idi. Can translating ing də olmaz. You may translate the poem into Russian. It's very easy. Yoxsa you can't translate. Ə, sən deyir bunu ə, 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 bu rus dilinə bu şeiri rus dilinə tərcümə edə bilərsən ya da bilməzsən bilmirik it very is bu çox asandır. Demək ki you may translate bilirsən a variantı bizim doğru cavabımız idi. Uşaqlar dedik can bilmək, bacarmaq mənasında bilməkdir. May Mə isə icazə mənasındadır. May icazə və ehtimal bildirən modal feldir və ondan sonra da lik laktussuz məsdər gəlməlidir. Yəni nə modal məyin özündən, nə də ondan sonra gələn fel şəxsə və kəmiyyətə görə dəyişmir. Növbəti testə baxaq. 12-ci testdə you um, me my secrets i am your friend. Made-dən sonra telling gəlib olmaz. Kəndən sonra to gəlib olmaz. Can telling olmaz. Uh, you can't tell me your secrets, yoxsa can't tell me your secrets. I'm your friend. Mən sən dostunamsa demək sən mənə öz sirlərini deyə bilərsən. Can't tell. Uh, bu isə sual cümləsidir. Can'n ilə olan cümldədə to olmaz. Can't şəxsə görə dəyişməz. Can olan cümleyə, yəni does I call deyə bilmərəm. Do I call deyərdim. Aynən də ar işlənməz. Doğru cavab. May I call you in the morning? Səhər sənə zənh vura bilərəm. 14-cü cümləyə baxıram. B variantında I can't translating yazılıb. Kəndən sonra ing gəlməz. C variantında can olan cümlədə don't olmaz. Do I can? Do you can yazılıb. Can olan cümlədə do ilə sual vermək olmaz. Burda isə cümlədə 2 də inkar var. Nevə də inkardır, can't də inkardır. Doğru cavabım A variantı It's not very difficult. Bu çətin deyil, çox çətin deyil. Mən onu tərcümə edə bilərəm. 15-ci -cü cümləyə baxıram. Our neighbor uh, can't olmaz. Kəndən uh, sonra to gəlməz. Um, our neighbor can write a letter, can't write a letter, o, may write a letter. 1 2 3-cü variantı doğrudur. Kamil doesn't speak Italian. Kamil italyanca danışa bilmir, amma demək etdiyi bir şey bu danışa bilmədiyinin əksi olacaqdır. May to yazılıbdı olmaz maydən sonra modal feldən sonra to Burda understand üçüncü şəxsin təki olmaz. Çamil italyanca danışa bilmir, amma başa düşə bilmir fikri hər kəs inkar edə ona görə birdə olmaz. Mi bi understand meydan sonra, yəni yəni 2 dənə fel bi understand da olmaz. Amma başa düşə bilər, doğru cavabımız can understand variantıdır. Bir də uşaqlar onu mən izahda da demişdim ki, Azərbaycan dilində ə, bilmək də bilmək feili iki cür var. Biri var can, bacarmaq mənasında bilmək, bir də var know. Know isə bilmək, məsəl üçün, aynə o English. Onun da fərqi ondan ibarətdir ki, modal fel can-dan sonra fel gəlməlidir. Ümumiyyətlə modal feldən sonra fel gəlməlidir, amma can-dan sonra aynə o English. Məsələn, İngilis dilini bilirəm bu şəkildə olur. 17-ci testə baxaq. My son is so. Mənim oğlumun 2 yaşı var. He can e, say olmaz. Yəni üçüncü şəxsin təkində olduğu üçün kəndən sonra to olmaz. E, is də olmaz. Is saying bu şəkildə də olmaz çünki zamana görə dəyişibdi. He can not say hello. 2 yaşı farsə demək deyə bilər artıq salam. <laughs> Burda my little uh, choose the incorrect sentence yanlış variantı seç. Can uh, my little brother may swim in the swimming pool. O hovuzda üzə bilər. Can't swim uh, üzm üzməyi bacarmaz. Yenə yəni, may uh, doğrudur. May-də icazə yoxdur üzməsinə. Can um, də ola bilər, amma can-dan sonra to gəlməz. Ona görə D variantı yanlış cavabdır. Choose the correct variant düzgün cavabı seçin. Can he hearing? Candan sonra gələn fel ing qəbul edə bilməz. Can olan cümlədə iznə sual vermək olmaz. Can he hears 3-cü şəxsə görə dəyişə bilməz. Listen can you hearing? Candan sonra gələn fel ing qəbul edə bilməz. Doğru cavab D variantıdır. My friend's mother is uh, dostumun anasının neçə yaşı var? Yəni dostunun anasının fotin 14, 14 yaşı ola bilməz. 14s ümumi ilə yanlış ə, yazılıbdır. Ə... 40 14-cü, yəni sıra say formatında. Ya 40 yaşı var, 45 və 43 doğru cavablardır. She can kəndən sonra gələn fel to qəbul edə bilməz. Can 3-cü şəxsə görə dəyişə bilməz. She can cook tasty meals. O ə, dadlı yeməklər hazırlaya bilir. Doğru cavabımız